Bu sujette Nissan markasının yenilenen bir modeli Altima ile tanış olacaksınız. Nissan Altima hansı keyfiyyətlərə malikdir və dizaynda hansı dəyişikliklər baş verib, məhz bu sujettə görəcəksiniz. Nissan Altima ön ötürməli platformada hazırlanmış ailə və D-sinif sedandı. Ötən il bu avtomobilin 4-cü nəslinin facelift variantı Bakıya gətirildi. Altima yenilənmişdi. Lakin bunu ilk baxışdan hiss etmək o qədər də asan deyildi. Detallara keçdikdə isə fərqləri görmək olurdu. Avtomobildə əsas yeniliklər ön və arxa bamperlərdə, radiator barmağı və kapotda, həmçinin təkər disklərində hiss olundu. Bunlar təbii ki, eksteriyerdəki yeniliklər idi. Əsas yeniliklər isə Altima'nın texniki təchizatında özünü göstərdi. Belə ki, 2,5 litrlik mühərikin gücü bu dəfə 188 ata qədər artırıldı. Sürət qutusu isə mükəmməl iş prinsipinə malik pilləsiz X-Tronic CVT-dir. Altima'nın optikası da daxildən yenilənib, əsas fənərlər və stoklar dəyişilib. Sedanın üstünlüklərindən biri onun baza təchizatının zəngin olmasıdır. Ən sadə model belə, şüşə və güzgülərin tam elektro paketi, klimat kontrol, kriz kontrol, bilyur salon, 6 ədəd tərkəsli yastığı, mühərikin start-stop düyməsi, ABS və EBD ilə sistemləri ilə təchiz olunur. Burada Bose audio sistemi, iPod qoşulması və Bluetooth modulunu görmək olar. Nisbətən bahalı variantda isə CD MP3 oxucu audio sistem əvəzinə multimedia mərkəzi monitor və arxa görüntü kamerası quraşdırılır. Bu təchizat panoram lüka da sahibidir. Altima Azərbaycanda bir mühərrik variantında təklif edilir. Bu 2,5 litrlik 4 silindirli mühərrikdə siz istehsalçı bəyanatına əsasən mühərrikin qurulması sistemi və titrəşini azaldan tənzimləyici val daxil olmaqla 100-dən artıq yeni hissələr tapa bilərsiniz. Nissan servis mərkəzində yaz qayğısı kampaniyasına start verildi. İndi bütün Nissan sahibləri aprelin 20-sindən mayın 20-sinə qədər avtomobillərin hərəkətli hissələrini pulsuz diaqnostika etdirə bilərlər. Bundan başqa bəzi ehtiyac hissələrinin qiymətinə və işçilik haqqına 20% endirim nəzərdə tutulur.